Azərbaycanın Avrotdörd'a keçidi Gürcistan'ın maşın bazarına ciddi təsir göstərib. Gürcistan büromuzun araşdırması sizin üçün də maraqlı ola bilər. Gürcistan Milli Statistika Xidmətinin açıqlamasına görə bu ilin ilk 7 ay ərzində Gürcistandan Azərbaycana avtomobil ixracı ötən ilin müvafiq dövrü ilə müqayisədə 47% azalıb. Qonşu ölkənin Rustavidə yerləşən əsas avtomobil bazarında isə satıcılar həqiqətdə bu rəqəmin göstərilərindən daha çox olduğunu deyirlər. Satış təxminən 70% azalıb artıq. Biz həmişə işimizi Azərbaycanın alıcılarla qurmuşuq. Başqa ölkələrdən o qədər yox, əsas alıcılarımız Azərbaycanlılar olub. İndi isə satış yoxdur. Gördüyünüz kimi bazar ümumiyyətlə boşdur. Satıcıların sözlərinə görə iri mühərrikli avtomobillərin həm bazar qiymətinin, həm də gömrük rüsumunun yüksək olması bu tip miniş maşınlarına tələbatı azaldır. Azərbaycanda hazırda qüvvədə olan Avro4 standartlarına cavab verməyən kiçik mühərrikli avtomobillərin ölkəyə buraxılmaması isə maşın almaq üçün xaricə, eləcə də qonşu Gürcistana üst tutanların sayını xeyli azaldır. 7-8 ay bundan qabaq çox yaxşı idi bazarın vəziyyəti. Yəni Çeşka gedirdi, 400 gedirdi, müştəri də çox gəlirdi. Olurdusa da müştəri 100 nəfər o vaxtı, indi 5 nəfər, 10 nəfər ya gələ ya gəlməyə. Əsas gəzirlər balaca motor. Balaca motorda hamısı Euro 3 olur. Euro 3-ə görə də alamayırlar. Avtomobil satıcıları həm də Avro4-ün tərtibində boşluqların olduğunu deyirlər. Germaniyada Euro 3 Euro 4 olan maşın 98-ində olur, 95-ində olur, Euro 4. Ona görə ki, onun katalizatoru, o maşının özünün səsləyənəsi necədir? Onlar Euro 4-ün maşının səsləyənəsinə görə eləyirlər. Sadalından bütün bu çətinliklərə baxmayaraq, Milli Statistika Xidmətinin məlumatına görə, Azərbaycan Gürcistanın avtomobil ixracında 50,4% pay sahibi olmaqla yenə də xüsusi çəkiyə malikdir.